Millət videonun 2 saniyə dayandıram indizlər içindən Super Elmas Urmaz səhifəsi göstərəcəm. İlk olaraq bu səhifələrin özəlliklər və xüsusiyyətlərindən danışmaq istəyirəm. Onu bildirmək istəyirəm ki, reklamın başındaykən bu 2 Elmas Urmaz səhifəsini tamamilə rahat bir şəkildə güvənərək elmaslarınızı ala bilərsiniz. Bilirsiniz ki, bu dövrdə yəni elmas maşenliklərimi deyim, elmas pulu alıb elması vurmayanlar mı deyim, çoxalıb, amma bu 2 səhifəyə tamamilə güvənərək elmaslarınızı ala bilərsiniz, pulunuzu rahat bir şəkildə əmanət edə bilərsiniz. İlk sizə tanıdacağım səhifə 919 çopdur. 919 çop sizə elmas urmasını konturla tamamilə rahat və güvənli bir şəkildə sizlərə təmin eləyir. WhatsApp nömrəsi və Instagram səhifəsini ekranda görürsüz. Lap belə ərinsəz Instagram səhifəsini açıqlamaya qoyacağım. Lap oradan link vasitəsilə dikəz edib yaza bilərsiniz. WhatsApp-la yazmaq istəyirsə WhatsApp-la yazın, Instagram-la istəyirsə Instagram-la yazın. Yəni Instagram nə üçün var? Əsasən məni izləyən qadınlar da ola bilər, qızlar da ola bilər. WhatsApp nömrəsi ilə yazmağa necə deyim, qorxanlar da ola bilər və s. Da option WhatsApp-la əlaqə saxlamaq istəmirsinizsə də Instagram-la da əlaqə saxlaya bilərsiniz. Elmas qiymətləri və s. haqqında da məlumatı oradan ala bilərsiniz. Onunla başqa ikinci məsləhət görəcəyim səhifə Free Shop-dur. Free Shop kartla elmas vurmasını sizlərə təmin edir. Bəli, səhv etməziz. Eyni 919 çöp kimi onun da nömrəsi və Instagram səhifəsi ekranda və açıqlama qismində var. Yenə həmin temanı araya qatıram. WhatsApp-la yazmaq sizə WhatsApp-la, istəmirsinizsə də Instagram-la vasitəsilə əlaqə saxlaya bilərsiniz. Elmas qiymətləri və bütün necə deyim, necə vurulduğu haqqında məlumat da sizlərə veriləcək. Option reklam qismində çox uzatmadan keçək videomuza. Hər kəs salam, mən Gravity. Bugün sizlərlə birlikdə E-çı dərəcəli oynayacaq. Bəli, səhv etmədiniz. Ekip çalışması dərəcəli oynayacaq. Daha doğrusu oynaya bilməyəcək. Niyə indi onu başlamışam sizlərə? Keçən videoda məndən çox, amma çox yazmışdınız ki, qaqa dərəcəli gəlsin, E-çı dərəcəli gəlsin falan filan. Yəni o tip videolar gəlsin yazmışdınız. Mən də inşallah bu videoda sizlərlə birlikdə ekip çalışması dərəcəli oynayacaqdıq, amma oynaya bilmirik. Niyə? Dünən əslində videonu çəkəcəkdim, ekip dərəcəli videosunu. Niyə oynaya bilmirik, onu da göstərim səbəbini. Onur puanınız 90 dəyərinin altında olduğu üçün ekip dərəcəli teşkili oynamaqdan yasaqlandı. Lütfən başqa bir mod seç. Mənim də onur puanım neçəyə düşüb? Ala, oyundan çıxa-çıxa gör neçəyiz almışam, ey bunu. 89, ala, az qalıb ki. Nəsə başım buraxı, onu yığana falan bir də gec olacaq, videonuza da düzəltməyə vaxtı lazımdır. Nəsə uşaqlar, biz də E-çı dərəcəli deyil də E-çı sadəsini oynayacaq. Ona görə ki, burdan gəlirik, Bermuda olsun bütün xəritələr lazım deyil bizə. Sırf sadəcə Bermuda maraqlıdır. Demək uşaqlar, yavaş-yavaş səsimiz da düzəlir. Həmşək kimi videolar davam edəcək inşallah, rahat olun, videolar gələcək. Deməli, nə edirik? Ekip çalışması sadəsini oynayacaq bugün. Videonun giriş qismini çox uzatmadan keçək oyunumuza. Like atıb abunə olmağı, videonu sonuna qədər izləməyi, bir də bildirimlər falan açmağı unutmanızı çox sevinərəm. Nəysə, keçək oyunumuza. Deməli, izləyicilər, keçdik oyunumuza. M500 aldım, M500-dən oynayacağım birinci roundumuzda. Bimasakti strip tərəfdir. Valla, protum var. Bimasakti strip tərəfdir mi? Pochinoku verdi bizə birinci roundda oynaya biləcəyimiz xəritə olaraq. İnşallah nəsə edərəm. Adam falan öldürə bilərəm inşallah yəni. Uşaqlar, like atıb abunə olmağı unutmayın. Çox sevinərəm. Bir də bildirimlər falan açsaz yaxşı olar. Allah adam. Öldü. Bo. Deyəcəyik mi? Bax, getmir. Gedək görək o birini öldürə bilməyimi. Allah qızdır deyəsən o da. İmkan ver. Tüh. Öldürdülər. Nəsə uşaqlar, deməli bir dənə də maraqlı bir şey olsun deyə challenge kimi. Allah, nəyir orxudan. Kafa atı deyəsən ya. 110-u bir dəfə yapardı. Uşaqları küçə ilə keçir. Nəsə uşaqlar, deməli nəyirik? Bu... Canı yoxuymuş elə. Nəsə, bir dənə maraqlı olsun deyə də challenge kimi bir şey qoyaq. Bəhs deyə, yəni bəhs kimi bir şey qoyaq ki, maraqlı olsun videomuz. Maraqlı olsun deyə nə inə bilərik? Sıralamada birinci olmağa çalışa bilərik. Oyun bitdikdə bizim giriş effektimiz görsənsin. Elə bir şey deyə bilərik. Yəni sırf bizimki olmalı da. Oyda məntiqəli olsun da. Bizimki olmasa challenge uğursuz tamamladıq və yaxud da ki fail video kimi dəyərləndirə bilərik. Amma video əsas odur ki paylaşacağam. İstər uduzum, istər udum, amma challenge-lı olsun da görək öldürə bilirik mi, nəyə bilirik. Bu arada örgən indi qaqanızdan, skarın niyə aldım sizlərə göstərəcəm indi, hələ plus 2 səviyyə dələdim. Baxın örgənin. Hə, bu 1. Sifdə bu, gördük. Baxın da örgənin də görmə aparmayacam ki. Gedim buranı da yığım tecə. Yığım, qəşək. İkinci haradadır, ikinci. Nə pisim?
Onu da öldürdük. Geçerek. O biri haradadır? Aa, iki nəfər öldürdü. Flər iki nəfər öldürmüş ama buradaymış. Adamın da canı yok imiş ki. Yok imiş ki. Dördüncünü de öldürsem zor olur. Haradadır lan, yaxındadır mı? Tüh, öldüremedi. Neyse. Ama 3 sattık. 1v3 sattık. Onun biri AFK idi. Birini havada kuş için vurduk. İkincindeki canı yok idi. Üçüncünün estağfurullah. Ama yine de öldürdük mi? Öldürdük. Ki bizim adımız adımız. Bizim şotumuz sayıldı mı? Sayıldı. Bir tane de biraz da buz dilensem. 2 tane buzum var. Biri de olsa yaxşı olar ama 3 tane oldu. Allah verdiler de. Yolladılar buz. Qalanız alar ama sizin. Demek ki 3 səviyyə skardan bir şeyler eləyəcək. Ama bu Scar'ın bu versiyası var özüm ölüm deyirəm, yalan danışan köpoğludur. İt! İt! Deagle'ın işaretini attı, dedi ki Deagle var burada. Həvəsdən yanına getdim ki danışa danışa şey eləyəcəm, Deagle'ı götürəcəm. Gəldi alçaq götürdü təzdən Deagle'a. Nəsə. Deməli yalan danışan köpoğludur deyirəm, bu şey yoxdur mu? Evo. Baba görürsünüz, kilimi yenə saldılar va. Allah Allah Allah, arkadaşını öldürdüm bilmədən. Ay, uşaqlar, özüm ölüm deyirəm, MP40 yanında qələt edir da bunun. Bu Scar'ın evosu ki var ha, Scar'ın evosu. 4 səviyyə elədiniz, 4 səviyyədən sonra, 4 səviyyənin 7 səviyyə kimi eyni deyirsən mənim bildiyim qədərli özellikleri. 4 səviyyə elədiniz, bunu bir dənə, 3 dənə çip taxsız, oy, bu siz nə olur? Verdiği şeylere bak da tava zat verirdi bunda məsləhətiydi. 3 səviyyə kaskı var, Scar var, inən dinc aldım. Nəsə, yəni başı şüksüz da bu Scar çox, nətər deyim, dəhşət bir şey olur. İşarət etdim, heç olmasa götürsünlər. Hə, onu bən istiyorum, təşəkkürlər, hə, işinə qayaq geç göt. Belə da yəni, özüm ölüm deyirəm, hesabdakı bu 2 dənə ev oyna, max ev oyna. Dələcəm babat kasmaq olara, uzağa Scar'dan, yaxına da 7 səviyyə şeydən, adını, Cobra MP40'dan. Lakak çıka çıka çıka, özünüz başı şüksüz. Bir olarak 4 deşik. Çıx da, ay, çılgısı. Sen git onu, sen hiç onu bir pil kill sadalak, bir kill. 4-0 vurduk. Bizim vurduk oyunu. Galip bizi mi? Challenge'ı uğurluğun başa çattırdı. Bizi. Siyo, kaşey. Normalni. Bunu bir tane şaşını çekeyim, kapak şaşını da istifadə edeceğim. Nasıl uşaqlar? Yani bugün niye bu kadar deyik? Gelecek videolarda görüşürüz. Bu arada balaca bir şey göstereceğim sizlere. Bu karakter geldi, kız karakteri. Deyəsən teleport olma özelliği bu kız karakterindədir. Səhv bilmirəm sən. O ki TikTok'da zaten yəqin görmüş olarsınız. Maket koyur harasa. Sonra gedir oraları gəzir gəlir. Sonra üstə basanda şey olur, teleport olur. Nəsə uşaqlar, bu günü bu qeyd edək. Gəlcə videoda görüşmək diləyilə. Sağ olun, salamat kanalına like atıb abunə olmağınızı çox sevinirəm. Bildirimlər açaraq bu tip videolardan xəbərdar ola bilərsiniz. Telegramda gəlsəz məni sevindirərsiniz. Neyse, sağ olun, salamat kanalına. Heart is